Qusar rayonunun Langu qəsəbə sakini 51 yaşlı Bəşirova Lalə itkin düşüb. O, avqust ayının 12-sində yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Bəşirova Lalə mənim yoldaşımın bacısı sayılır da, balcım sayılır. 12-si itkin düşüb, varsa bir 5 gün, 4 gündən sonra. Yəni, qonşular zəng elədi ki, belə bir hal var. Qız görsənmir, yəni deyəsən, yoxdur. Mən də gəldim, maraqlandım, gördüm, həqiqətən də evdən çıxıb gelib yoxdur. Harisi bir 12-13 ildə işləmirdi bu adam. Elə evdə tək qalırdı da, yəni o evdə qalırdı. Yəni belə də sahəyə işləməyə getmir heç vaxt. Yemək, içmək produktu mən təmin edirdim də. Qusarda itkin düşən 51 yaşlı qadının yaşadığı evin 150 metrliyində Samur Dəvəçi kanalı keçir. Ehtimallar arasında isə onun burada intihar etməsi də var. Bu ilin yanvar ayına qədər Əlizadə Bədəlovun qızı ilə yaşayan Lalə Bəşirova qohumları ilə də münasibət qurmayıb. Qonşuları 8 aydır tək qalan qadının uzun illərdir özünə qapandığını deyirlər. Sadə bir insan idi, deyim ki, o heç kimlə dava tutan deyildi. Çatmayan bir şey olandı, qonşuya avrışat eləyirdi, gəldi çörək istəyəndə, su istəyəndə, çatmayan bir şeydə. Hələ bir qapalı yaşayırdı ancaq tək. Zəngləşib hamısına xəbər vermişəm, heç kəsi də gördüm deyən yoxdur. Nə də maraqlanan yoxdur bu adamla ki, kimsə bir qohum maraqlansın. Polisə məlumat verilir? Vermişəm, polisə də məlumat vermişəm, baş idarəyə də məlumat vermişəm bu axta ki, yəni axtarılıb tapılsın bu adam. Hazırda Qusar polisi qadının axtarışlarını davam etdirir. Onu görənlərdən 102 zəng mərkəzi xidmətinə, həmçinin Qusar rayon polis şöbəsinə 023 385 22 22, 055 265 55 51, 070 211 19 78 telefon nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Tehran Orcuoğlu, Rizvan Hacıyev, Qusar.